Bu gün artıq görülən işlər nəticəsində Bakı şəhərində mövcud müntəzəm marşrut xəttlərindən 29-unda gediş haqqının ödənişi Bakı kart vasitəsilə həyata keçirilir. Qeytmək istəyirəm ki, bu həftənin cümə günü bildiyiniz kimi 4 nömrəli müntəzəm marşrut xətti üzərində avtobusa da gediş haqqının ödənişi Bakı kart vasitəsilə həyata keçiriləcək və bununla da marşrut xətlərinin sayı olacaq 30, hansı ki Bakı kartı inteqrasiyonu və bu proses davam etməkdədir. Qarşıdakı günlərdə, qarşıdakı həftələrdə digər müntəzəm marşrut xətləri üzrə də avtobusların Bakı kartı inteqrasiyası təmin olunacaq. Ümumilikdə isə bu günləri Bakı şəhərində istismarda, yəni müntəzəm marşrut xətləri üzrə istismarda olan avtobusların təxminən 580-ə yaxını Bakı kart vasitəsilə fəaliyyət göstərməkdədir.